görkəmli maarifçi Həsən bəy Zardabinin yəni yubileyidir. Belə deyək də, yəni daha doğrusu 2-ci qəzetinin yaranmasıdır mən bilən, yoxsa? Doğrudur. Yəni hər ilin 21-i, 22-si daha doğrusu iyul tarixində Azərbaycan ictimaiyyəti Həsən bəy Zərdabinin ad gününü qeyd eləyir. Həmin iki gün yəni böyük maarifçimizin fəaliyyəti bir daha xatırlanır. Bu sahədə görülən işlərə elə bir nəzər yetirilir. Və siz də məni axtarıb tapanda mən doğrusu bilirdim nə üçün axtarırsınız, hansı kanalsız və gəlib çıxmışıq bura. Həsən bəy Zərdabinin bu görkəmli yazar, görkəmli xadim, maarifçi şəxsin hal-hazırda biz özünüz də bildirdiniz kimi nəvəsinin qızı Qərib Sultanın qəbrinin yəni yerləşdiyi yerdəyik, məzarının yerləşdiyi yerdəyik və mən sizin diqqətinizə çatdıracağam bu qəbri. Artıq bu yəni bu məsələ siz məni yəni axtarana qədər bu geniş olaraq yəni ictimailəşdi bu məsələ. Şəxsən özüm kim qalmayıb mən ona müraciət etməyim. Hamıya müraciət etmişəm. Yəni baxa bilərsiniz də. Əvvəla baxın buradakı vəziyyəti çəkərsiniz siz. Nə vəziyyətdədir? Bir məsələni qeyd edeyim ki, məsələn mən bu məsələ ilə əlaqədar məqalələr çap olunubdur. 525-ci qəzet, sonra Kaspi qəzeti, Zəriflik jurnalı, sonra Moderator az saytı, Interpress televiziyası, Interas televiziyası bir saatlik veriliş ayırıbdır. Hamısında da məqsəd qoyulub ki, yəni biz Qərib Sultana diqqət ayıraq. Əgər biz görkəmli maarifçimizə diqqət ayırırıqsa, onun əziz evladı, onun Azərbaycanda qalmış yeganə evladının da ruhunu şad eləməyə çalışmalıyıq biz. Bundan da başqa, əgər biz Həsən bəy Zərdabinin Fransada mühacir olmuş və sonra dünyasını dəyişmiş görkəmli ictimai xadim Demokratik Partiyanın əsas simalarından olmuş Əlmardan bəy Topçubaşovun həyat yoldaşı ailəsi ilə bir yerdə həmin o pullu qəbristanlıqda Azərbaycan dövləti onların dəfnini, onların gözəl yəni şəraitdə ruhlarının uyumasını təşkil edib Həsən bəy Zərdabiyə də diqqət ayrıldı. Ondan da başlayaraq bugün dövlət rəhbərimiz cənab İlham Əliyev artıq ikinci evi verir jurnalistlərə, təhvil verir. Amma gəlin görək ki, bugün o Zərdabi günündə təhvil verilən adın, yəni Zərdabinin ailəsinin bir parçası Qərib Sultanın vəziyyəti necədir, yəni uyuduğu yer, qəbir nə vəziyyətdədir? Üç qadın dəfn olunub burada. Biri İradə xanım Hacıyevadır. 20 il olacaq gələn il. O da burada yatır. Nə idi onun? Deyək ki, məsələn, indi mən araşdırıram tarixi. Elə deyək ki, Həsən bəy Zərdabinin qızı saxlayıb Rauf Hacıyevi deyirlər, belə deyirlər. Əslində isə Zərdabi 1907-ci ildə dünyasını dəyişmişdi. Qərib Sultanın anası Həmidə xanım Məlikova. O da Abiyeva dünyasını dəyişmişdi 28 ya vaxt 29-cu ildə 1900-ə. Ondan sonra Qərib Sultan özü sığınmışdı nazir kürsüsünə qədər ucalmış məşhur bir bəstəkarın ailəsinə. Həmin ailənin gəlini Rauf Hacıyevin həyat yoldaşıdır İradə xanım. Yəni İradə xanım Qərib Sultanı sona qədər baxıb saxlayıb elə bir onun gəlinidir, elə bir ana kimi baxıb ona. Bu, ailənin bir üzvüdür. İkincisi, Nanə xanım, yəni yenə tədqiqatlar aparıram mən, Rauf Hacıyevin doğma anası kimi adlanır. Mənbələr var ki, Qərib Sultanı anası kimi tədqiqatçılar Rauf Hacıyevin sağlığında çıxan kitabda, Mirzoyev adında, müəllifin kitabında anası Qərib Sultan yazıblar, atası Sultan Hacıyev yazıblar. Burada elə bil ki, izlər gəlir. Digər bir mənbədə bunu xüsusilə saxlayarız. Digər bir məşhur bir Elmira Abasova adında musiqişünasın kitabında Rauf Hacıyev nazir olduğu bir müddətdə yazır ki, Nanə Hacıyeva, Nanə yəni bu xanım, Rauf Hacıyevin doğma anası Zərdabda yaşayıb, arıq, sıska, xəstə bir qadın olub, ömrü boyu Zərdabdan kənara çıxmayıb və dünyasını kəndində, o kənddən kənara çıxmayıb, yəni orada dünyasını dəyişib. Bəs bu kimdir burada? Əgər o Elmira Abasova, məşhur musiqişünas Rauf Hacıyev kitabında 7-ci səhifədə bunu yazırsa, məndə var o materiallar, yazırsa ki, arıq, sıska, xəstə qadın olub, həyatının sonuna qədər öz kəndindən kənara çıxmayıb.
çıxmayıb. Onda bəs, bu belə çıxır ki, nə məlumdur da? Na, bilirsiniz, biraz sirlər var. Gəlin o sirlərdən özümün izə düşdüyüm var. Yəni, şəkil var kitabda Rauf Hacıyevin anası kimi Qərib Sultanın göstərilməsi. Hər bir tərəfdə Qərib Sultanın Rauf Hacıyevin anası kimi göstərilməsi göstərilir. Məsələn, kitabda da deyir ki, Həsən bəy Zərdabi ailəsindəndir Rauf Hacıyev. Rauf Hacıyev görmür bu saxtakarlıqdır. Deyərdi, əsl həqiqətdə represiya uğrayıb Rauf Hacıyevin atası. Sultan Hacıyev yüksək məmur vəzifələrində olub. Bakı şəhər polis idarəsinin rəisi qədər yüksək vəzifədə olub. Rayonlarda partiya işi aparmış bir adam olub və Zərdabdan da yolu keçib Göyçay qəzasında yaxşı vəzifələrdə olub bu adam. Şəkilin özündə Nuxaydı o vaxtlar. Nuxada olubdu. Yəni bu birdən-birə orada işlədikdə tanış olubdu nanə ilə. Mənim də uzaq qohum, mənim nənəmin, babamın uzaq qohumu olduğu üçün Rauf Hacıyevin atası, biz həmişə bilmişik ki, nanədir onun anası. Və birdən-birə nanə yox, nanə üçün yazır Elmira Abbasova ki, kəndindən kənara çıxmayıbdır. Biz izə düşürük ki, represiya uğrayanların hamısının evladı, həyat yoldaşı, onlar da sürgün olunurdu, onlar da məşəqqətli həyat yaşayıblar. Elə Cavidin Ərtoğrulunu götürək, qıydılar ona, yəni onu da represiya uğradı məsələn də. Tarixi belə gəldi. Amma Rauf Hacıyev ucaldı, Rauf Hacıyev irəli getdi və göstərilir ki, Rauf Hacıyev nanədən, Sultan Hacıyev nanədən ayrıldı. Sultan Hacıyevin nanədən ayrılmasında da ola bilsin ki, o Rauf Hacıyevin özünün də həyatda qalması və davam etməsi Azərbaycanda. Faktı ki, davam edibdir. Burada Mir Cəfər Bağırovun, Həsən bəy Zərdabinin özünə böyük ehtiramı, eyni zamanda pedaqoji sahədən gəlmişdi Mir Cəfər Bağırov siyasi hakimiyyətə. Sultanlandakı dostu idi və Sultan da siyasi hakimiyyətdə partiya işində idi, bu da partiya işində. Qıymadı onun ailəsinə, ola da bilər. Hələ mən bunu dəqiq demirəm, faktlarla mən danışmaq istəyirəm. Məsələn, Sultan da adı Rauf Hacıyevin atasının adı, Sultan Hacıyevdir, belə. Bu da Qərib Sultan gedir də, düzdür. İzlər ola bilər ki, bir qadın öz ərinə sadiqlik üçün, amma mən yenə də demirəm, bunu saxlayım, bu mənim hələ əlimdə dəqiq deyil. Rauf Hacıyev ailəsi bunu rədd edir, qəbul etmir. Deyir, yox, Qərib Sultan ayrı adam olub. Nanə xanım ayrı adam olub. Onlar deyir, Nanə xanım burada olub, Nanə xanımın burada, Rauf Hacıyevinə heç bir şəkli yoxdur. Yəni, bir şəkli yoxdur. Rauf Hacıyevin nəvələrinə də, evladlarına da Qərib Sultan nənəlik eləyib. Məsələn, Nanə adı qoyulub, Rauf Hacıyevin indi Azərbaycanda olan, Bakıda olan qızı Nanə xanıma. Və Nanə xanım çox sağ olsun ki, o mənə bunu göstərdi, o yeri demiş oldu. Məndən başqa bunu heç kəs bilmir, rəsmi indi mənə məktublar gəlir Mədəniyyət Nazirliyindən. Etibar Axundovdan gəlir mənə məktublar, Maisə Rəhimovadan gəlib, İsa Həbib Bəylinin imzası ilə də gəlibdir, var, məndə bir neçə məktublar var. Bilirsiniz necə, bu 2001-ci ildə 135 nömrəli Nazirlər Kabinetinin qərarı ilə tarixi şəxslər və şəxsiyyətlərin ailə üzvləri ki var, tanınmış şəxsiyyətlər. Bu da Azərbaycanın ilk qadın maarifçisi olubdur. Bu adam düşməyib həmin siyahıya və deyirlər ki, bizə naməlumdur yeri. Jalə xanım Milli Məclisin üzvüdür, millət vəkilimizdir, Zərdab rayonundan millət vəkilidir. Ona da müraciətimdə Əbülfəz Qarayeva, mənim özümün şəxsi müraciətləri, Mehriban xanıma şəxsi, hamısı göndərilir. O da mənə, eyni Axundov mənə cavablar yazır ki, bizlik deyil bu, etnografiya institutu baxsın buna, etnografiya institutu Maysə xanıma müraciət edirəm. Onlar deyir, bizdə 18-ci əsrə qədər tədqiqatlar var, bu tarix institutu baxmalıdır. Tarix institutuna bəlkə 50 dəfə müraciət etmişəm, yazılı surətdə bəlkə bir 5 dəfə müraciət etmişəm, şəxsən də Yaqub müəllimə danışmışam. Yaqub müəllim, bu məsələ həll olunsun, seminar keçirdim. Bəs qiymətləndirək bu bizim. İctimai, məsələn, icra hakimiyyəti tarix institutu bunu qeydiyyata alandan sonra olmalıdır. Qərib Sultandır da bu. Rauf Hacıyev nazir olanda, hələ deyirlər ki, anası deyil, milli marifçimizin evladına belə dəyər verib, nazir anası yox, Zərdabinin özü kimi dəfn eləyib bunu. Tarixi bir dəfn mərasimi olub. Adamların yaxasına vurublar Qərib Sultan şəklini, əkililərlə təntənəli surətdə gətirib gəliblər bura. Burada dəfn olunub. Burada indi bir qəbirdə baxın bu əraziyə. Azərbaycanın milli etnografiya xüsusiyyətlərinə görə Sərdabədə bir neçə qəbir, yəni pilləkanlarla düşülməklə bir neçə
neçə qəbir. İndi rastlaşılıb. Bunlar bir-birinə qohum olmadıqları halda yığışıblar bir yerə. Düzdür. İndi bunlar bir yerə yığışıblar, üç qadın. Üç qadına heç olmasa bir kvadrat metr yer verilsin. Vermirlərsə, yüksək səviyyədə təmir edilsin. Hansı ki, biz Əbədi Əzəmiyyət filmində Pəri xanımın, Qərib Sultanın bacısı Pəri xanımın qəbrini də gördük. Hansı yüksək səviyyədədir. İndi baxın bu əraziyə. Görün bu, hansı səviyyədədir. Rus qəbrlərinin içindədir. Rus qəbrlərinin içindədir. Baxın, hansı ki, Zərdabi deyirdi ki, milləti millət elən onun dili və dinidir. Biri əldən getdi, onun beli qırılmış kimidir. İkisi də əldən gedərsə o millətdən millət olmaz. Belə bir dinimizə hörmət eləyən bir şəxsiyyətimiz, bir ziyalımızın qızı bu günləri, yəni bu şəraitdədir də. Bu şəraitdədir. Qəbir də baxın, çatlayıb. Bilirsiniz necə, Jarı xanım yazıb ora. Bunu icra hakimiyyəti eləməlidir. İcra hakimiyyəti də mən məntiqimlə belə başa düşürəm. Məktublar yazırlar ki, bunun Nazirlər Kabinetinin qərarı ilə qeydiyyatı alınmalıdır tarixin üstündə. Etnografiya. Etnografiya dedi, mən 18-ci əsrə aidəm. Məndə tədqiqatlar 18, mən etməyəcəm. Buyursunlar bunu tarixin üstə etsin. O demir, gəlir ki, yəni məntiqlə artıq tarixin üstə etsin. Tarixin üstündə mən daha yorulmuşam. Mən hətta küsmək vəziyyəti yaranıb. Küsmək. Cəbi müəllim, Yaqub müəllim. Mən məktublar yazıram, elektron məktublar yazıram. Orada Yaqub müəllimin köməkçisi var. Özü Yaqub müəllim çox həssaslı ki, çox tədbirlərdə olur ki, çox dəyərləndirir milli tariximizi ki, bəs mənim məktubuma kimdir mani olan? Mən özü də valideynim üçün istəmirəm bunu. Mənim Zərdabi qohumum deyil. Mən Bakı kəndindənəm. Zərdabi Zərdablıdır. Mənim heç bir qohumluq əlaqəm yoxdur. Mənim qohumum, mənim də qohumum deyil. Babam və nənəmin, bibisi nəvəsi Sultan Hacıyevdir. Rauf Hacıyevin atasıdır. Adətim yoxdur. Hətta mən dövlətimə Həsən bəy Zərdabinin xatirəsinə hörmət olaraq onun, mənim ulu babamın adı yazılıb, ovdanını çıxartmışam üzə. Yəni, səliqəsizlikdir. Biz bir dənə bunu layiqli, dəyərli bir yer düzəldək ki, sabahları özümüz də onların yanına gedəndə alnımız açıq olsun ki, bilirdik biz bunu, həll elədik. Nə olar ki?